binalı demək olar ki, yox səviyyəsindədir. Xidmət elə bil, hava qiyyatlarına düşəndə gəlir olunur xidmət səviyyəsində. Dezinfeksiya deyilən bir şey olunmur. Biz özümüz deyək, soğanla, sarımsağla özümüz yox, dezinfeksiya. 60 qəpili xlordur, gətirirlər, hanım, silirlər, süpürürlər, çıxıb gedirlər. Spirt hardadır? Sonra da deyirlər ki, belədir, dərdinizi kimə... Niyə görə spirt yoxdur? Yəni, belə yoxdur, keçici bir virus olunan... Astara mərkəzi xəstəxanasında niyə spirt yoxdur? Çatdıra bilmirlər. Necə çatdıra bilmirlər? Biz bir 41-45 müharibəsi şəraitində yaşayırıq. Maskalar onun ən təhlükəli. 2 gündür bu xəbər çıxıb orada spirt yoxdur. Biz bu videodan o şəxslərə cavab veririk ki, bizə deyirlər süni ajantaj yaradırlar. Xəstəxananın öz Bakıdan işçisi deyir ki, bizim xəstəxanada spirt yoxdur. Adi spirt nə olan şeydir ki, burada... Bizə nə maska veriblər, nə spirt veriblər sizə verə bir şey gəlmişim. Balinsanın balansında spirt olmalıdır. Nə verir sizə? Gələn bizi işə gəlmişim. Bizə verirlər, biz də sizə verirlər. Bizim özümüzə vermirlər. Boşda böyle. Biz aslında, mən aslında 15 ildir işləyəm, mən şey görməmişəm. Görməyəm. Bu gördüyünüz əyaq yoludur. İşıq sistemi yoxdur. Deyirlər, qırıblar. Ümumiyyətlə, əyaq yolunda su sistemi yoxdur. Bu, bu cür. Əyaq yolunun vəziyyəti bu cür. Su sistemi yoxdur. Mən bilmirəm, bu dezinfeksiya deyilən bir şey, bu haçan qırılır. Dalandan deyirlər, falan kəsər deyirdi. Xanımlar var burada. Xanımlardan soruşaq. Yəni gəlin bizim otağı da çəkin. Baxın. Deyin. Gəlin baxın. Bu otaqda 4 dənə qadın var. Gəlin baxın. 4 dənə qadının istifadə elədiyi sabunu var. Baxın. Verdikləri pastelə baxın. Su gəlmir. Su da gəlmir. Bu bir. İkinci də ayağımızda geyindiyimiz tapuşka nə? Ayağımızda hansı başmaq var, ayaqqabı var? Onun tualetə də gedirik. Həm tualetə gedirik, həm də burada qaldıq. Nə maska verdilər, nə bizə bir dənə əlinizi dəyişməyə bir şey verdilər. Heç nə yoxdur, nə spirt verirlər, heç bir şey vermirlər. Özlər də deyirlər ki, karantində saxlayırıq bunları. Yolqucu xəstəlik. Bir uçları yaradırlar. Məsəl zibirdamı yoxdur, bir də qədər. Dayanın. Dayanın seyir. Otağında televizor götürürlər, yoxdur, satırlar. Deməli, əziz Azərbaycan xalqı, baxın, onlar ki, səhiyyə tərəfindən, onlar ki, xəbərlər ki, yayılıb ki, bunlar tam nəzarətdədir, heç bir şey onlar dediyi kimi deyil. Burada yalandandır. Biz indi bəzi faktları göstərədik ki, o faktlara siz özünüz diqqətlə baxın və özünüzə fikir, qiymət verin. Bu cəmatı burada yığmaqla, bəli, biz də bunu... Məqsəd nə dərsiyyəm? Biz də bunu alqışlayıq, qarşısın, alın, bəli, keçməsin, xəstəlik varsa, onlar malicə olsun. Amma burada görünən budur ki, bir dəqiqə diqqət elə bax, mən gələndən bu ayaqqabı ilə alam. Bir balta ayaqqabı. Hamı deyin ayaqqabı. Bizə xüsusi tibbi geyim verilməli, tibbi ayaqqabı verilməli. Hamı infeksiya deyilən bir şey yoxdur. Bax, baxın, bax, bu bizim ayaq yolumuzdur. Mən bax, bu ayaqqabı ilə girirəm ayaq yoluna. Su sistemi bu, insafla desinlər. Bu, çoxdan qırılıb, yoxdur, ümumiyyətlə işləmir. Deyirlər ki, biz özümüz qırmışıq. Tamam sistemi su işləmir, tamam sistemi yoxdur. Bu, bərbat günündədir. Yəni, bu, banisadır. Bu, yəni, bu şeylə istəyirlər ki, xəstəliyin qarşısını alsın. Bu, amma onu göstərir ki, əksinə virus yaradır. Bəli. Gəlin bura. Və mən bu əqqabinə ora girirəm, gəlinəm bura. Bunun hərəsi dezinfeksiyadır, xəstəliyin qarşısıdır. Biz özümüz məcbur qalmışıq. Yemək yox, heç bir şey vermirlər. Soğanla özümüz özümüzü dezinfeksiyadır. Bunlar öz pulumuzla, indi cəlimizdə hər nə qədər var ki, ölməyə deyə. Almışın bunları, planlı. Balınıza bu qədrətinə bax, balınıza. Xəstə bu balışla nə cür sağala bilər, bu yataqlar, bununla nə cür sağala bilər? Bu balışlarının vəziyyətidir. Kravatın vəziyyətinə bax. Telefonun qədər bir kəni salın. Salam. Mən Fariz Əliyev. Təxmini 2 gün əvvəl biz İran İslam Respublikasından Azərbaycana keçərkən biz İran İslam Respublikasında Beynəlxalq Əl-Müstafa Universitetində təhsil alırıq. Bizim hər birimizi, tələbələri oradan ki, bir əsvardan keçərkən məntəqədən.
Azərbaycan sərhəddində bizim məmurlar saxladılar. Dedilər ki, tibbi yoxlanış var. Tibbi yoxlanışdan keçdi, heç bir qızma, üşütmə, öskürmə, yəni o koronavirusun heç bir əlaməti bizim heç birimizdə tapılmadı. Təxmini 6 saata yaxın bizi aç, sus, soyğun qabağında gözlətdirdilər. Soyğun qabağında gözləyəndən sonra da bizi 6-6 böldülər, 2 dənə ambulansa, ambulansla gətiriblər Cəllabad mərkəzi xəstəxanasında saxlayırlar. Bu xəstəxananın da vəziyyəti çox pis vəziyyətdədir. Hamamı yox, ayaq yolsunun şəraiti yox. Həkimlər bizlə çox pis rəftar edir. Mən özüm panik ataq xəstəsiyəm. Mən özüm də əsəb xəstəsiyəm. Axşam mənim yenə vəziyyətim pisləşmişdir. Bir dənə həkim gəlib bir dənə iynə vurmadı. Heç kim bizə baxmır burada. Yeməkləri bərbad vəziyyətindədir. Yeməkləri demək olar ki, yoxdur. Səhər-səhər gətirirlər bir dənə iylənmiş bir yumurta verirlər. Vəssalam, qurtardı, getdi. Çay vermirlər, su vermirlər. Su deyirlər ki, krantların suyu ilə istifadə edin. Amma çox üfunət iyisi gəlir sularından. Bütün tələbələr bu şəraitdədir hamısı. Sizdən xahiş edirik ki, bizə burada bir yardım göstərəsiniz. Həkimlər də bizdən təhqirlə danışırlar. Hər hansı bir tibbi müayinə zamanı biz deyirik ki, gəlin bizə bir açıqlama verin. Heç bir həkim gəlib bizə bir açıqlama vermir. Baş həkimə biz müraciət eləmək istəyirik. Baş həkim gəlsə bizə bir açıqlama versin ki, bizim də ailələrimiz var. Ailələrimizə bir açıqlama verməliyik. Narahatdırlar, valideynlərimiz, yoldaşımız, övladlarımız narahatdırlar. Heç kim bizə bir açıqlama vermir və bütün tələbələr narahatdır. Xahiş edirik aidiyyəti qurumlardan. Bizə hər hansı bir yardımı eləsinlər, biz buradan çıxaq, bu qarantidən çıxaq. Çünki bizim heç birimizdə o virusun bir əlaməti yoxdur. Sözdə biz bir saatdan bir bizim qızmamız ölçülməlidir ki, bizim qızmamız neçə dərəcədir. Cəmisi bura gələndən 2 gündən çoxdur biz buradayıq, cəmisi bir dəfə bizim qızmamız ölçülür. Və bunu da əlavə edeyim ki, bizlə gələn bəzi tələbələri, bəzi insanları buraxdılar və biz 12 nəfər, biz burada 2-ci təbəqədəyik, nirpatolog şöbəsindəyik və bir neçə tələbə biz qalmışıq burada, ağız, sus, xahiş edirik ki, bizə bir yardım göstərilsin burada.